Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev sentyabrın 10-da Gədəbəy Aşıq Musiqi Məktəbinin açılışında iştirak etdi. Dövlətimizin başçısı əvvəlcə rayon ictimaiyyətinin nümayəndələri ilə görüşdü. Azərbaycan Prezidentini Gədəbəy Aşıqları öz ifaları ilə salamladılar. Sonra Aşıq İsfəndiyar Rüstəmov çıxış etdi. Dövlətimizin başçısına Gədəbəy Aşıqları adından səs hədiyyə olundu. Prezident İlham Əliyev Gədəbəy rayon ictimaiyyətinin nümayəndələri qarşısında çıxış etdi. Professor Məhərrəm Qasımlı rayonun inkişafına göstərdiyi diqqət və qayğıya görə dövlətimizin başçısına təşəkkür etdi. Daha sonra Prezident İlham Əliyev gənc aşıqların ifasını dinlədi. Prezident İlham Əliyev Gədəbəy Aşıq Musiqi Məktəbində yaradılan şəraitlə tanış oldu. Bu musiqi ocağının təməli 2009-cu ildə Prezident İlham Əliyev tərəfindən qoyulub. Binanın həyətində Aşıq Ələsgərin heykəli ucaldılıb. Foyedə Ulu Öndər Heydər Əliyevin və Prezident İlham Əliyevin mədəniyyətin inkişafına və Gədəbəyə səfərlərini əks etdirən fotolardan ibarət guşə yaradılıb. Bildirildi ki, bu ilin iyununda başa çatdırılan tikinti işləri çərçivəsində 2 mərtəbəli binada bütün şərait yaradılıb. Bundan əlavə, muzeydə Gədəbəy aşıqları, o cümlədən ölkəmizin tanınmış saz ustaları haqqında məlumat toplanılıb. Aşıq sənətinə dair müxtəlif eksponatların nümayiş etdirildiyi muzey zənginliyi ilə diqqəti cəlb edir. Hazırda rayonda 150-dən çox aşıq var. Binanın ikinci mərtəbəsində divarda Azərbaycanın tanınmış aşıqlarının fotoları, Ulu Öndər Heydər Əliyevin və Prezident İlham Əliyevin ölkəmizdə aşıq sənətinin inkişafı ilə bağlı sərəncamlarının surətləri asılıb. Dövlətimizin başçısı Aşıq Musiqi Məktəbində yaradılan şəraiti yüksək qiymətləndirdi.